Xuzanda baş verənlər çox ciddi deyim. Etiraf edirəm ki, məni də narahat eləyir. Əslində, bütün dünyanı narahat eləyir. Və biraz da gözlənilməz oldu. Gürcüstan hökumətinin bu dərəcədə bir mənalı şəkildə anti-qərb mövqeyə keçməsi. Əvvəlcədən də müəyyən onların problemləri var idi qərblə. Biz hamımız bilirik ki, Saakaşvilinin həbs olunub uzun müddət həbsdə saxlanılması, ümumiyyətlə islahatlarda ləngimə, Avropa standartlarının Gürcüstanda tətbiqində son illərdə müşahidə olunan ləngimə, bunların hamısı görülürdü. Amma bu dərəcədə sərt, açıq, anti-qərb ritorikasını seçmək gözlənilmirdi. Nəyə görə gözlənilmirdi? İki səbəb mən deyim burada. Burada söhbət insanlardan gözlənilmirdi mənasında deyil. Biz heç o adamları dərindən tanımırıq da, nəyə qadir olduqlarını da bilmirdik açıq. Şəxsən mən özüm, öz adıma deyirəm. Amma İki səbəbdən bu gözlənilməz sayılırdı. Birincisi səbəbi odur ki, Gürcüstan Azərbaycandan fərqli olaraq xeyli dərəcədə qərblə inteqrasiya olunub iqtisadi baxımdan. Baxın, o biz zaman-zaman danışırıq onların iqtisadi uğurlarından. İndi onları təkrarlamaq istəmirəm. Adam başına düşən gəlir, turizmdəki əldə elədikləri uğurlar, kiçik sahibkarlıqdakı uğurlar, azad ticarət imkanları və s. Onların hamısının əldə olunmağında qərblə əməkdaşlıq rol oynayır. Bilirsiniz, bizim məsələn yaxşı idarə etməyimiz olsa, pulumuz özümüzün var, neft-qaz pulları. Gürcüstanın pulu yox idi axı. Gürcüstan o mayanı Avropa İttifaqı və ABŞ-dan gələn pullarla tutub. Və ona görə də, yəni Gürcüstan oturub o, belə deyək də, obrazlı desək, oturduğu ağacı, budağı kəsəcəyini, kəsmək fikrinə düşəcəyi gözlənilməz idi. Çünki İndiyə qədər təkcə ABŞ 6,5 milyard Gürcüstana yardım edib. Bizə də eləyiblər. 1,5 milyard. Amma görün, balaca Gürcüstana 6,5 milyard. 4 dəfə bizdən artıq. Və 6,5 milyard çox böyük puldur. Gürcüstan axı balaca ölkədir. Yəni bizim üçün də böyük puldur. Amma Gürcüstan üçün bu çox böyük puldur. Avropa İttifaqı bundan da çox. Yəni bütövlükdə Qərbin Gürcüstana yardımı 10 milyardlarla, yardımı sərmayəsi 10 milyardlarla dollarla, avro ilə ölçülür. Yəni Gürcüstanın bugünkü iqtisadi inkişafında Qərblə olan o bax, Saakaşvilinin zamanından seçilmiş Qərbə inteqrasiya xəttinin böyük rolu var. Yoxsa ki, Rusiya ilə çox böyük ticarətləri yoxdur, belə Azərbaycan kimi zəngin təbii sərvətləri yoxdur. Həmin bu iqtisadi durumun yaxşılaşması məhz Qərblə əməkdaşlıq sayəsində idi. Bu bir faktor idi və buna görə gözlənilməzdi Gürcüstan rəhbərlərinin belə bir mövqe seçməsi. İkinci, Gürcüstan əhalisinin Azərbaycandan fərqli olaraq, hətta Ermənistandan da fərqli olaraq, çünki Ermənistanda da bu saat Avropa inteqrasiya tərəfdarları artıb, amma hələ də Ermənistanda 80%-in üzərində deyil. Ermənistan Avropa İttifaqı olsun, Ermənistan Avropanın bir parçası olsun deyənlər hələ də o qədər deyil. Rusiyanın mövqeyi 30%-in üzərindədir hələ də Ermənistanda. Amma Gürcüstanda Rusiya ilə münasibət çox kəskindir. Rusiyanı ümumiyyətlə müdafiə edənlər bir neçə faizdən söhbət edə bilər. Axı onlar savaşıblar, onların arasında rəsmən savaş olub. Tiflisin 70 kilometrinə gəlib çatmışdır Rusiya ordusu. Amma bütövlükdə Gürcüstan Avropa Birliyinə üzv olsun deyənlər 81%-dir Gürcüstanda. 80-in üzərindədir yəni. Zaman-zaman bu yoxlanılır araşdırmalarla. Bu qədər bir mənalı şəkildə xalq dəstəyi olan bir siyasi kursdan imtina gözlənilməz idi. Amma görünür ki, siyasətdə heç nə istisna olunmur və Gürcüstan hakimiyyəti öz şəxsi və korporativ maraqlarına görə faktiki Gürcüstanın milli maraqlarına zidd olan, elə bizim də milli maraqlarımıza zidd olan bir xətt seçib. İndi başlayıblar Rusiyaya müəyyən revanşlar edirlər. Ərazi bütövlüyünün Gürcüstanın təmin olunacağından danışırlar. Yeri gəlmişəm, mən şəxsən narahatam ki, Gürcüstan hakimiyyəti ilə burada YAP rəhbərliyinin siyasi məsləhətləşmələri həyata keçdi. Mən inanmıram ki, Gürcüstan hakimiyyəti Azərbaycan hakimiyyətindən yaxşı bir şey öyrənsin. Əgər onların arasında müəyyən bir məsləhətləşmələr, xüsusilə də vurğulayıb var, siyasi məsləhətləşmələr olubsa və sonra da Lukaşenko gedib Putinlə danışırdısa ki, mən İlham Əliyevlə görüşdən maraqlı təkliflərlə gəlmişəm Qafqazla, Cənubi Qafqazla bağlı. Mən narahatam ki, bu təkliflər Gürcüstanı da əhatə eləyə bilər. Və Gürcüstanı da təqribən Azərbaycanın siyasi xəttinə, İlham Əliyevin həyata keçirdiyi Rusiya ilə müttəfiqlik siyasətinə qaytarmağa cəhdlər oluna bilər. Çünki
Başqa nəyə söykənib? Gürcüstan hakimiyyəti belə iddialı anti-qərb bəyanatlar verir. Bir daha vurğulayıram. Çünki həm iqtisadiyyat qərbə bağlıdır. Gürcüstanın iqtisadi uğurları orayla bağlıdır. Həm Rusiya ilə hələ də heç diplomatik əlaqələri yoxdur. Rusiya Gürcüstan ərazisinin əhəmiyyətli bir hissəsini işğal altında saxlayır. Onları müstəqil dövlət kimi tanıyır. Yəni hətta bizim Qarabağ münaqişəsi kimi də deyil. Orada Rusiya Abxaziyanı da, Cənubi Osetiyanı da oyuncaq da olsa dövlət sayır. Yəni Gürcüstan ərazisi saymır. Onların bir araya gəlməsi çətin təsəvvür olunandır. Və xalqın da 80%-dən artığı Avropa deyir və günün birində bir hökumət çıxır xalqın iradəsinə qarşı. Bu çox xoşa gəlməz hadisədir və etiraf edək ki, Rusiyanın son aylarda əldə elədiyi ən böyük siyasi uğurdur. Və yəqin ki, Rusiya özü də bəlkə də gözləmirdi ki, belə bir böyük uğur qazana bilər. Özü də Cənubi Qafqazı tərk eləmək ərəfəsində olduğu bir vaxtda. Baxın, Azərbaycandan məcbur olub çıxardıb ordusunu, Ermənistandan çıxarmağa başlayıb, Gürcüstandan hamıdan qabaq düşmən idi. Amma belə bir məqamda Gürcüstanda belə bir hadisə baş verib. Və indi Gürcüstan cəmiyyəti çox ciddi şəkildə bölünüb ikiyə. Və açığı Gürcüstandakı indiki vəziyyət mənə xatırladır 2013-cü il Yanukoviçin prezident olduğu Ukraynanı. Orada da xatırlatmaq istəyirəm bizim izləyicilərə ki, demokratiya gəlmişdi orada 2004-cü ildə Yushchenko ilə. O müəyyən bir müddət işlətdə 2003-cü ildə. Deməli, 10 il hakimiyyət dəyişikliyindən sonra 12 bir dəfə Yushchenko 5 il oldu, sonra Yanukoviç 5 il oldu. İkinci dəfə Yanukoviçin artıq hakimiyyəti dövründə Ukrayna Avropa İttifaqı ilə assosiasiya sazişindən imtina elədi. Baxın, indi Gürcüstanda baş verən 2013-cü ilin noyabrında Ukraynada baş verdi və Maydan hərəkatı oradan yarandı. Avropa ilə inteqrasiyadan imtina etdiyinə görə Ukraynaya yarandı orada Maydan hərəkatı. İndi Gürcüstan da yolu gedir. Artıq Gürcüstanın prezidenti Saloma Zurabaşvili çox yaxşı mövqe qoydu ortalığa ki, bu artıq referenduma getməlidir bu məsələ. Müəyyən sayda bir qrup siyasətçi öz başına Gürcü xalqının taleyini həll eləyə bilməz və Gürcüstanı yenidən Rusiya boyunduruğuna qaytara bilməz. Üstəlik də burada açığı demokratiyadan geri çəkilmədən söhbət getməlidir. Çünki demokratiya işləsə Gürcüstanda mümkün deyil ki, Gürcü xalqı Avrointeqrasiya kursundan imtina eləyib Avropanı, Qərbi Rusiya ilə əvəz eləsin. Bu mümkün deyil. Deməli, Gürcüstanı o Rusiya pərəst xəttə qaytarmaqdan ötürü Gürcü xalqında əzmək lazımdır. Yəni, sadəcə bu qanunla həll olunan məsələ deyil. Ona görə də Gürcüstan yenidən çox təəssüf ki, yol ayrıcındadır. Baxın, yeri gəlmişən əzizən vətənlər, bizim üçün daha bir ibrətdir bu. Demokratiyaya qovuşmaq nə qədər çətin bir prosesdir. Çox həddindən artıq yaxşı bir işdir. Bütün gələcək nəsillərin həyatını, xoşbəxtliyini, rifahını təmin edən prosesdir. Amma onu bərqərar eləmək çox çətin prosesdir. Deməli, Gürcüstan, Ukrayna 2003-cü ildən bu yolu gəlirlər. 2003-cü ildən 20 ildir hələ də deməli bu yolu başa çatdıra bilməyiblər. Başa çatdıracaqlar. İndi nə olacaq orada? Mən istənilən halda nə Gürcü xalqının Avrointeqrasiya seçimindən imtina eləyəcəyini gözləmirəm. Nə də Qərbin buna göz yumacağını da gözləmirəm. Artıq bilirsiniz ki, Qərb tərəfindən sərt mövqə qoyulub ortalığa. Və yeri gəlmişəm, o sərt mövqə ondan ötürüdür ki, Gürcü əhalisinə təşviq eləsinlər, onlara başa salsınlar ki, onlara o mesajı versinlər ki, hazırki hökumətin seçdiyi bu anti-Qərb ritorikası Gürcüstanı inkişafdan saxlayar. Xalqı sanki xəbərdar edirlər ki, baxın, siz nəyi itirəcəksiniz? Əgər indi bu hökumətin irəli sürdüyü anti-Qərb avtoritar ritorika ilə barışsaz, onda nə olacaq? Siz Avropa İttifaqı ilə vizasız gediş-gəlişi itirəcəksiniz, eləcə də ABŞ-la. Siz Avropa İttifaqı ilə belə deyək, üstün iqtisadi əməkdaşlıq imkanlarını itirəcəksiniz, vahid iqtisadi məkan olmaq imkanlarını itirəcəksiniz. Siz Avropa İttifaqı və ABŞ-ın milyardlarla təmənnasız köməyini və 10 milyardlarla sərmayəsini itirəcəksiniz. Və bunun hamısı Gürcüstanı inkişafdan saxlayar. Ona görə də hesab edirəm ki, Gürcü xalqı bu vəziyyətlə barışmayacaq. Hələlik bizim üçün təsəlli, Gürcü xalqı üçün də yəqin ki, təsəllidir ki, Gürcüstanda hələ demokratik institutlar işləyir. Yəni, Azərbaycanla müqayisə oluna bilməz. Gürcüstanda hələ
sərbəst toplaşma azadlığı var, azad mətbuat var, vətəndaş cəmiyyəti çox güclüdür. Bu yeni qanun da hələ vətəndaş cəmiyyətinə heç nə eləmir. Heç kim də həbs olunmuyor. Orada saxlanılanlar da bir neçə saatdan sonra hamısı azad olur. Orada siyasi məhbus da yox dərəcəsindədir, bir Saakaşvili özüdür. Demək, beləliklə Gürcü cəmiyyətində demokratiyanı bərqərar etmək üçün potensial çox böyükdür. Və indi onların bir şansı da odur ki, səlahiyyəti məhdud olsa da prezident onların tərəfindədir. Və o prezident dünya ilə Gürcü cəmiyyətinin arasında körpünü yaradır. Və eyni zamanda indi Gürcü cəmiyyəti çalışacaq ki, prezident, parlamentdəki müxalifət, bütövlükdə xalq bu məsələni referenduma çıxarsınlar. Referenduma çıxaranda Avrointeqrasiya yoxsa Rusiya seçimi qarşısında mənim heç bir şübhəm yoxdur ki, böyük səs çoxluğu ilə Gürcüstan Avrointeqrasiya kursunu seçəcək. Yox əgər, mən onların daxili qanunvericiliyini dəqiq analiz eləməmişəm. Müxalifətin və hazırki prezidentin o səlahiyyəti olmasa, məsələni referenduma çıxarmağa və hökumət zorla onun qabağını alsa, o zaman oktyabr ayındakı seçkilər özü referenduma çevriləcək. Oktyabr ayında mütləq seçki olmalıdır, parlament seçkisi olmalıdır. Onsuz da ona hazırlıq gedirdi. O zaman artıq bilirəm ki, Gürcüstan müxalifətinin də elə şuarı budur. Ki, bu sadəcə parlament seçkisi olmayacaq, bu ölkənin gələcəyi ilə bağlı referendum olacaq. Yəni, hazırki hökumətin lehinə səs vermək, Gürcüstanın Rusiya boyunduruğuna geri qayıtması, avtoritarizmin Gürcüstanda bərqərar olması, Gürcüstanla Qərbin arasındakı inteqrasiya prosesinin durdurulması demək olacaq. Yox, əgər hal-hazırki hökumətə müxalif olanlar gəlsə, onlar əlbəttə ki, Gürcüstanın avrointeqrasiya yolunu tamamilə asacaqlar. Bu dəfə artıq heç bir maniyyə qalmayacaq və Gürcüstan çox sürətlə artıq avrointeqrasiya prosesini aparacaq, sürətlə dəyişəcək və bu yəqin ki, Gürcüstanın qarşısında sonuncu mani olacaq. Burada ən önəmli məsələ odur ki, əziz həmvətənlər, bizim üçün də çıxan, mən bütün dünyada baş verən məsələləri təhlil eləyəndə mənim üçün önəmli olan oradan Azərbaycan üçün nəticə çıxarmağım. Baxın, bizim gözümüzün qabağında adam bəzən öz səhvini başa düşmür, amma başqasının hərəkətlərini müşahidə eləyəndə onun səhvini, düzünü kənardan çox yaxşı görür. Özünü görmək asan məsələ deyil. İndi biz Gürcüstana baxıb çox aydın şəkildə görməliyik ki, baxın, hətta nəinki Azərbaycan kimi hüquqsuz vəziyyətdə, hətta demokratiya baxımından çox nailiyyətlər əldə eləmiş. Gürcüstan cəmiyyətində belə xalq öz taleyindən vaz keçsə, axıra qədər israr göstərməsə, yorulsa, axıra qədər mübarizə aparmaqda israr göstərməsə, bütün o əldə elədiyi demokratik nailiyyətləri onun əlindən alarlar. Yəni, hər yerdə, hər zaman hakimiyyət hərisləri var və olacaq. Hər yerdə, hər zaman mal, mülk, titul hərisləri var və olacaq. Ona görə də xalq yaxşı yaşamaq istəyirsə, ilk növbədə özünə güvənməlidir. Hətta demokratiya bərqərar oldu, sən onun keşiyində durmayacaqsansa, demokratik yolla seçdiyin hökumətin arxasında durmayacaqsansa, həmin o hakimiyyət hərisləri, həmin o revanşistlər səni yenidən o bəlaları yaşada bilərlər. Ona görə baxın, bizim indi bu Gürcüstandan da öyrənməli olduğumuz növbəti bax dərs budur ki, sonuna qədər xalq özü öz taleyinə sahib çıxmalıdır.